Yeni əmr daxil etmək üçün sərəncam və əmrlər menyusundan əmrlər bölməsindən yeni səhifə açırıq. Açılmış yeni səhifədə müvafiq məlumatları əlavə edirik. Sənədin tipi, imzalayan şəxsi, icraçı, əmrin qeydə alınma nömrəsi, qeydə alınma tarixi, mövzusu, icra vəziyyəti, icrası barədə məlumatı və məzmununu qeyd edirik. Əmrin əslini proqrama daxil etmək üçün yükləmələr bölməsindən yeni səhifə açırıq. Açılmış yeni səhifədə əmrin nömrəsi, qeydə alınma tarixi, qoşma sayı, sənədin tipi və əmrin skan olunmuş surətini əlavə edirik. Məlumatları yadda saxlamaq üçün yadda saxla və bağla düyməsini sıxırıq.